müəyyən nəticələrinə əsasən katarakt da var sizdə. Hər iki gözdə kataraktadır. Üçüncü stadiyadadır. Biz ikinci stadiyadan sonra kataraktaları aytın əməliyyat edirik. İçəri billuru dəyişib linza qoyuruq. Əməliyyat 5 dəqiqə çəkəcək, ağrısız və heç bir narkoz verməyəcəyik. Sadəcə gözünü özünü keyləşdirəcəyik. Və 5 dəqiqədən sonra durub çıxıb gedə bilərsiniz evə. Katarakt əməliyyatına başlayırıq. Görürsünüz ki, bu əməliyyatda biz çox incə bir alətlərdən istifadə edirik. Bu alətlər ucları 1.8 mm diametrindədir. Bu deməkdir ki, bu kəsik bir neçə saat ərzində bərpa olur, ona görə tikişə ehtiyac olmur. Və bu kəsiklərdən heç bir qan çıxmır. Bu kəsikləri biz nə üçün edirik? Onun içərisindən biz lazer ucluğunu içəriyə edəcəyik. Kataraktdan çıxartmaq üçün və linzanı o kiçik kəsin içərinə gözün bəbəyin arxasına yerdəcəyik. İnşallah başlayırıq əməliyyata. Əməliyyat, ümid edirik, 5 dəqiqə ərzində bitəcək. Əməliyyatımızı təxminən 3 dəqiqəyə sonlandırdıq və çox uğurlu keçdi. Heç mən gözləməzdim ki, bu qədər uğurlu və qısa müddətdə olacaq əməliyyatımız. Hər şey planlaşdırıldığımız kimi oldu. Linza gözün içərisindədir. Təşəkkür bizim doktora, Benjamin doktora, onun heyətinə. Elə oldu ki, heç bilmədim nə ağrıdır, nə dərddir. Sizdən təşəkkür bildirirəm.